bir gülüşün ömrə, günə yetərdir. İndi qaram, indi qışam, dolu mən. Yollar uzun, kesməkeşli betərdir. Neynim sənə gətirməyən yolu mən. Günlərdir yuxusuz qalıb gözlərim. Keçib getmək istəyirəm yolları. Ölümdən ağırdır inan özləmin. Neynirəm sənə sarılmayan qolları. Qəlb evi yıxıldı, adaysa viran. Qırıb töçdüm şüşələri hər yanı. Tək öz əksim maraqlı deyil, inan. Neynim səni göstərməyən aynanı? Neynim sənə toxunmayan əlləri? Sən gedəndən qəlbim cəfalar çəkdi. Neynim sənə vermədiyim gülləri? Neynim axı? Söylə bu qara vaxtı.